Paşinyandan istifa tələblərinə yeni bir cavab. Xəbərimizə keçməzdən öncə kanalımıza abunə olmağı, videolarımızı bəyənib paylaşaraq bizə dəstək olmağı unutmayın. İndi isə keçək xəbərimizə. Ermənistan baş naziri Nikol Paşinyan müxalifətin istifa tələbini qəbul etməkdən imtina edib. Axaraz istinadən xəbər veririk ki, xalqa müraciəti zamanı Paşinyan reformalar aparıldığını deyib. Məhkəmə sistemində reformasiya və partiyalar haqqında qanunla bağlı aktiv iş aparılır. Bu reformaların məqsədi o demək deyil ki, mən və yaxud biz hakimiyyətdə qalar. Məqsəd xalqın hakimiyyətdə qalmasıdır. Bu o deməkdir ki, Ermənistan xalqı hakimiyyəti seçməklə bağlı azad iradəyə sahib olmalıdır, deyə o bildirib. Paşinyan indiyə qədər yeganə normal parlament seçkisinin 2018-ci ildə baş tutduğunu deyib. Ermənistanda bugün baş verən bir sıra siyasi proseslərin mənası aydındır. Bəzi dairələr bu seçkilərin yeganə olaraq qalması üçün hər şeyi etməyi arzu edir. İzin verməyəcək, xalqın hakimiyyəti şübhə altında qoyula bilməz. Statın sonu.